Salam hörmətli dinləyicilər. Bugün biz sizinlə 62-ci hesab üzrə dövriyyə cədvəlinin yazılışına baxacaq. Bu nədir? Biz bu dərsimizdəki əvvəllərə satdığımız təşkilatlardır. Bu qaymə vasitəsidir. Deməli, nə eləmişik? Nursoft-da satmışıq. Nursoft. Satmışıq. Nursoft-da nə qədər mal satdıq? Nə qədər qiyməti mal satmışıq? Yəni, buna hələ biz əl dəymirik, keçirik buna. Ay ərzində dövriyyəyə, yəni debüt. Nursoft-da əgər biz satmışıqsa, olur debütümüz. 40.000-120 manatlıq mal satmışıq. Nursoft-da satışımız bizim olur debütümüz. Sonra Qartal. Qartal. Ona da satmışıq. 401 manat 20 qəpikli mal. Deməli belə, bizim satışımız oldu debüt. Ay ərzində dövriyyəmizdir bu bizim. Bizim satışımız oldu debüt. Onların bizə verdiyi pullar olur kredit. Tutalım ki, Nursoft bizə pul ödüyüb, 5000-in ödüyüb. 5000-in. Qartal da 2000 ödüyüb bizə. 2000 pul ödüyüb. Deməli, yenə təkrarlayıram. Ay ərzində bizim dövriyyəmizdir. Bizim satdığımız malların qiyməti debütümüzdə olur. Onları satdığımız firmada, adamdır və s. kimsə, onların ödədikləri olur bizim kredit. Debüt kredit. Bunu biz başa düşdük. Və bu ayın sonuna qalıqdır. Bunun nədir yazılışını mən sizə deyəcəm. Təsəvvür et ki, bu ayın əvvəlində necə ki bu ayın sonunda olandısa, qalıbsa. Ayın əvvəlində də bizim qalığımız olub. Gələn dəfə biz yazanda buradakı qalığı yazacağıq ayın əvvəlinə. Təzə gələn ayın. Yəni ona görə mən təsəvvür ki, qartal bizə biz qartala yəni satmışdıq malı, yəni qartal bizə 1700 manat borcluydu. Debit, yəni borcludu. Çünki verəcək. Çünki keçən ay o bizə 1700 manat verməyib, yəni borcludu. Tamam ki. 40 min verməlidir bizim satdığımız mallardır. Dəqiqli nə desək? Yəni ki, Nursoft bizə 40.120 verməlidir. Qartal bizə verməlidir 400 1 manat 20 qəpik, amma onlar veriblər bizə 5001 verib, 5000 verib Nursoft, Qartal verib 2000. Ayın əvvəlində də Nursoft, Toys bağışlayın, Qartal bizə 1700 hələ borcdu idi. 1700 bizə borcdu idi, 401 manat 20 qəpikli mal alıb hələ və deyə və ikisinə bir yerdə. Cəmi ödüyüb 2000. Tamam. İndi belə eləyəm. Birinci biz nə edirik? Birinci biz debütləri toplayırıq. Debüt. Üstə gəl debüt. Çıxılsın kredit. Alınan qalıq, harda qalıq alınırsa, debütdə alınırsa, debütdə, kreditdə qalırsa, kreditdə yazır. Bizim topladıqda burada heç nədir? 40 sıfırdır. Heç nə yoxdur. 40.120 çıxılsın 5000 qalır 35.000. 35.120 manat. Bu bizim debitimizdə. Çünki burada, burdan qalıq qalır. 40.000-dən qalıq qalır. Bu isə 1700 üstə gəlsin 401 manat 20 qəpi çıxılsın 2000. Qalır 101 manat 20 qəpi. Yerdə pul qalır. Bununla bunu toplayırıq və çıxırıq 2000. İndi yenə də sizə təkrar başa salam. Diqqətlə qulaq alsın. Bu hissə sizə dərs keç. Bu hissə satış xidməti əlavə dəyər vergisi ilə birlikdə
Satış xidmətimiz əlavə dəyər vergisinə birlikdə bu 40 min 120 manatı biz keçən dərsimizə qayma yazdıq, satdıq. Əlavə dəyər vergisinə bir yerdə 401 manat 20 qəpikdə əlavə dəyər vergisinə bir yerdə biz satdıq. Yəni burada ay ərzində dövriyyəmizin debitində satdığımız malların qiymətidir. Bu o deməkdir ki, yəni Nusov bizə verməlidir 40 min 120 manat. Qartal bizə verməlidir 401 manat 20 qəpik. Keçirik ikinci hissə kreditinə. 62'nin krediti budur ki, yəni bizə ödəniş, bizə ödədiklər bu. Nursov bizə ödəyib 5000 manatı, 5000 manat pul. Qartal bizə ödəyib 2000 manat pul. İndi isə gəlin keçək biz bu hissəyə. Ayın sonuna qalan. Nədir? Burada debitimizdə qalan hissədə olan qalıqlar bizdə sayılır, bizə borclu. Yəni, onlar bizə borcludurlar 35.120 manat. Qartal bizə borcludur 101 manat 20 qəpik. Yəni, onlar bizə borcludur. Bizim satdığımız malların hələ pulunu verməyiblər onlar. 35.000-in verib 35.120 manatı qalıb 40.000-dən. Burada da option 2000 ödəyib. Yəni 1700 təsəvvür edin ki 1700 keçən ay borcu idi. 401 manat 20 qəpikdə təsəvvür yox doğrudan tutam ki 401 manat 20 qəpikdə mal satmışıq ona təzədən. Onun borcu bizə olur. Amma o gətirib bizə 2000 ödəyib. 2000 ödəyib deməli 101 manat 20 qəpik qalıb hələ. O ödəməyib. Bu hissədə isə bu hissədə isə biz borclu alınmış. Nə deməkdir? Yəni ki, burada əgər kreditdə ayın sonunda qalıq qalsaydı, tanım ki, o çox ödübdür. Məsələn, elə adam var ki, məsələn, 40 min ödəməlidir, gətir ödüyü, 50, məsələn, 50.120 manat. Gətirib 50.120 manat sənə pul ödüyüb. Məsələn, adam. Sən də hesablayırsan ki, mən ona deməli 10.120 manat pul borcluyam. Bugün sabah o zəng eləsə bizə desə ki, 10.000 məsələn üçün mal göndər bizə. Deməli, biz ondan pul almayacaq. Biz ona 10.000 mal göndərəcəyik. O həmin o 10.000 mal 10.120-dən çıxacaq 10.000-in yerdə qalacaq. Biz hələ ona yenə də 120 manat borclu olacaq. Buna belə də bir hesab 64 gedir. Hesab 64. Yəni balans hesabı ilə hesablanır. Buna alınmış avans deyirlər belə deyə. Alınmış avans da deyirlər. Yəqin ki dərsimiz sizə çox şəffaf keçdim çatdı. Yəni aydınlaşdıra bildim. Diqqətinizə görə çox sağ olun. Gələn dərslərəcəm.